başlanğıc nöqtə özümüz olaq gərək. Bunu bacaraq. Dönə-dönə üzr istəyirəm bu sözümə görə. Bəzi adamlar heç cür baş olmaq istəmir. Həmişə quyruq olmaq istəyir, üzr istəyirəm. Bu, bəzi insanların xüsusiyyətidir. Kim ki başladı, təşəbbüs irəli sürdü və qabağa düşdü, bizdən artıq deyildi, yadda saxlayın. Təəssüf ki, insanın xəstəliyi budur. Psixoloqlar belə bir eksperimentlər edir. Məsələn, bir dəstə cavanları bir yerə toplayırlar və birdən, məsələn, səs verirlər otağa. Güya ki, məsələn, kimsə köməyə çağırır. Fikir veriblər ki, əksəriyyəti hamı bir-birinə baxır. Onların içində güclülərdən biri qalxır, sonra hamısı düşür, gedir. Adətən belədir. Bu yaxında mən bir görüntüyə baxırdım, bir sərxoş adamlar idi, cəmaata hücum edirdilər, mən görən oldu olmadı onu. Fikir verirsən ki, bir qadına hücum eləyəndə mən görürüm ki, biri gedir, cəmaat da dalıca getdi onu müdafiə eləməyə. Bu insanlara xas xüsusiyyətdir ki, gözləyirlər ki, kimsə hərəkət eləsin sonra. Bu səhv bir düşüncədir. Hər biriniz lider olun, bunu Quran deyir bizə. Quranın ayəsi budur. Hər biriniz lider olun. Nədir bu ayə? Və cəalna lil muttəqinə imamən. Bu, hər bir möminin duasıdır. Deyir ki, məni təqvallara imam elə. Hər bir insanın imam olmaq imkanı var. Yəni, hərə bir liderdir özü üçün. Gözləmə ki, kimsə qabağa düşsün, kimsə eləsin, məndə yox. Demirəm, tabiçilik prinsipi olmasın. O, başqa məsələdir. Təşəbbüsdən söhbət gedir. Təşəbbüsdən. Tabiçilik prinsipi, o, hər bir düzəndə kimsə kiməsə tabi olar bir sistemdə, bu mümkün deyil. Amma təşəbbüs məsələsində, hərəkət məsələsində gözləmə ki, kimsə geçsin, sən onun dalıca gedəsən, yəni başqalarının dalıca sürünəsən daha doğrusu. Üçüncü maniyə nədir? Üçüncü maniyə gözləntilərdir. Nəticə gözləntisi ən səhv şeylərdən biridir. Bəzi adamlar elə bilir ki, uğurlu adamlar nəticə əldə edənlərdir. Uğurlu adamlar biz kimdir? Uğurlu olan adamlar lazım olanı edənlərdir. Lazım olanı edən uğurlu adamdır. Nəticənin nə olmasından asılı olmayaraq. Hər bir şəraitdə optimal qərar verib, lazım olanı edən insanlar uğurlu adamlardır. Nəticə, o zahiri nəticəyə baxsan, onda çox adam uğurlular uğursuz sayıla bilər. Əsas düz olmaqdır, düz addım atmaqdır. Nəticə bəzlərdir ki, nəticə səni maraqlandırmasın, yəni ağılsız addım at. Bu mənada deyil, bu. Bəzi söz ağılsızlığını əsaslandırmaq üçün deyil, nəticə mühüm deyil, yox. Sən nəticəyə hesablanmış addımı at, düz addım at. Hesab kitabından addım at. Nəticənin gəlib-gəlməməsi sənin uğur və uğursuzluq meyarın sayıla bilməz. Uğur və uğursuzluğun meyarı bu deyil, qətiyyən. Bəzi adamlar var, dəvət eləyir cəmat. Birinə, ikisinə, üçünə cəmat dinə gəlmir. Məsələn, deyir, ruhdan düşür, işimiz təsir göstərmədi filan. Məqsəd adamların yaxşı olması deyil, məqsəd adamların yaxşı olmasına zəmin yaratmaqdır. Seçim onların özündə qalacaq. Sən insanların seçiminin əvəzinə oturmamalısan. Məqsəd anlatmaqdır, seçim insanların öz işidir. Məqsəd bu deyil, hamı Əbu Zər olsun. Məqsəd budur ki, seçim olsun, Əbu Zər olsun, ya Əbu Cəhəl. Bu seçimi yarada bilsən, onda sən elə işin uğurludur. Sən o işin nəticəsi o deyil, hamını yaxşı eləyəsən. Quranda ayə var, liyəhli kəmən hələk əm bəyyinə və yəhyə mən həyyə əm bəyyinə. İnanın, bu ayəni birinci dəfədir görmüşəm bugün. Bir kitabda gördüm, mövzuya hazırlaşarcan. Deyir ki, həlak olanlar dəlillər əsasında həlak olsunlar və dirilənlər də elə. Yəni, Peyğəmbərin işi açıq-aşkar dəlilləri ortaya qoymaqdır ki, həlak olmaq və dirilmək fürsətini yaratmaq. İctimai düzənin işi budur. İctimai düzən maniyələr aradan aparır.
Seçimə tam maksimum şərait yaranır, sonra dayanır kənarda. İmam Zaman əleyhissalam zuhur eləyəndə gəlib cəmaatı yaxşılıqlara vadar etməyəcək. Yaxşı və pis olma seçimini ictimai şəraiti formalaşdıracaq ki, o seçimi insanlar rahat eləyə bilsinlər. Müdaxilə olmasın onlara. Vəssalam. Bu iş bundan ibarətdir. Axırıncısını deyim, başqaları da var, vaxt yoxdur. Dördüncü maniyə tələskənliyidir. Biz insanların əsas problemi budur ki, biz elə bilirik ki, hər işi biz görməliyik, tez nəticə əldə etməliyik. Bütün hamımız elə bilirik ki, biz dinə xüsusilə bir xidmət edən adamlar elə bilirik ki, qiyamət bunlar öləndə olacaq, bunlar bütün işləri bunlar görməlidir. Heç kim səbirlə toxum səpmir ki, çox az adam edir yəni bunu. Toxum səpmir ki, gələcəkdə bəhrə versin. Ona görə bizim qəzavətlərimiz də səhvdir, yanaşmalarımız da səhvdir, mühakimələrimiz də səhvdir. Ona görə deyilir, uşaq tərbiyyələndə onlara ağac əkdirin. Uşağa deyilən ki, bu ağacı ək, özü əksin, gündə qulluq eləsin, meyvə ağacı olsa lap yaxşıdır. Uşaq hiss eləsin ki, bugün işi başlayıb, məsələn, 3 ildən sonra nəticə əldir, bunda bir hazırlıq yaratsın. Biz tələsirik nəticə üçün. Amma Quran buyurur ki, İnnə İbrahim ələ əvvahun halim. İbrahim Əvvah, yəni Allaha sarı dönən adam idi və həlim idi. Həlim həmin o birinci xütbədəki sözdür. Həlim yəni nə idi? Yəni səbirli idi, tələsmirdi. Bunu da deyim, sözümü bitirim, keçmişdə də demişəm bunu. Biz zənn əsasında dinə gəlirik. Bunu da Allah bizdən qəbul edir. Möminləri tərif edir. Əlləzina yazunnuna annahum mulaqu rabbihim. Bir möminlər o kəslərdir ki, güman edirlər ki, Allahla görüşəcəklər. Güman. Yəqin bilmirlər. Cümanla gəl, adam istəyir ki, bir günə gəlirlər, mənə deyir ki, hərdən, elə bil ki, mən sehirbazam. Deyir, dərman olsa öz başına çəkər, onlandır mənim işim. Deyir ki, mənə bir şey öyrət, məsələn, bu istəyir ki, bir zikir deyəsən, onun üçün də bu düzəlsin, olsun, məsələn, filan, arif. Belə bir şey yoxdur. Heç kəs siz o zikri verməyəcək. Heç kəs. Elə bir zikir zat axtarmıyorsun, Vəbud rəbbəkə hətta yətiyəkəl yəqin. Allaha yavaş-yavaş bəndəli elə, yolu get, ta ki yəqinə çatasın. Cümanla gəl, zənnlə gəl, çalış, zəhmət çək. Prosesin özü maraqlıdır. Tez nəticə əldə eləməyə çalışma. Proseslə məşğul ol, proseslə. Doğru olanları elə, lazım olanları elə, Allahla əməl vasitəsilə eşqbazlıq elə. Yavaş-yavaş görəcəksən, nəticə gəlir. Adam var 40 ildən sonra deyir, mən tapdım, məndə bu var. Biraz səbirli, hövsələli olmaq lazımdır bu yolda. O deyirlər, gecə namazı nur gətirir, biri qılıb gecədir güzgünün qabağına. Elə bilirdi ki, üzündən projektor çıxmalıdır gecə namazı qılan kimi. Belə deyil, yəni bunlar tədricən, yavaş-yavaş insanda o halları yaradır. Tələskənlik yolun əsas manələrindən biridir. Bu qədər. اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم العز الأجل الأكرم وبالحسين يا الله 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 إله ألارمز ناؤميد قايتارما آمين ديان دلر لال öldürmə bağışlamamış bizi bu dünyadan aparma şəri olan hazretlerimizi rəva elə gələn günlərimizi keçən günlərimizdən xeyir elə. Ömrümüzün axırına can bizə halal minnətsiz ruzi mərhəmət elə. Ömrümüzün axır dəqiqəsini ömrümüzün ən mənalı, ən gözəl anı qərar ver. Dünyada İmam Hüseyn əleyhissalamın ziyarətindən, qiyamətdə şəfaətindən bizi binəsib eləmə. Ailəmizdən, övladlarımızdan haqq düşməni, əhl-i beyt düşməni qərar vermə. Hər kim bizdən dua istəyib, iltiması dua deyiblər, hamısının hacətlərini rəva elə. İşğal altında olan torpaqlarımızı azad eləməkdə bizə kömək elə. Azərbaycanımızın bayrağını dünyanın hər yerində uca elə. Şəhidlərimizi, torpaqlarımızın uğrunda canını fəda edənlərin hamısını Kərbəla şəhidləri ilə məşhur elə. Bu soyuq günlərdə, səngərlərdə düşmənlə üz-üzə dayanan əskərlərimizi, zabitlərimizi, ordumuzu ağla gələn, gəlməyən bəlalardan hifz elə. Bütün xəstələrə, nəzərdə olan xəstələrə şifaya acil mərhəmət elə. Nə qədər ki, bağışlamamsan bizi qəbr evinə aparma. İmam Zaman ağanın mübarək olan qəlbin bizdən razı elə. Ağamızın zuhurun tez elə. Əudu billəyik minəş şeytanir racim. Bismillahirrahmanirrahim. İnna əqtaynəkəl kəvfərə fəsallili rabbi kəvənxər. İnnə şənəkə huvəl əbtər. Sadəqəllahu aliyyul azim.